Bir günləri İlhamın ad günü idi. İlhama ad günü keçirəndə qızlar dedi ki, qardaş, evlənmirsən. Mamam yazıqdır, dədə evləngilə ortadan çıx. Bu qonşu qızların saydı, qızlar dedi, filan qız istəyirsən, də gedə söz açar. Dedi, yox. Qohum qızların dedi, yox. Bir də saydılar, padruqaların dedi, hamısına yox dedi. Gəldi Fərizənin adını çəkəndə, dedi, orada dayan. Oturmuşdum, gördüm özüm pis hiss eləyirəm, narahatam. Durdum, çıxdım həyətə. Həyət evdir bizim evimiz. Həyətə çıxanda gördüm göyün üzündə fişək kimi şeylər gəzir. Mən elə bildim fişəkdir. Unamadım ki, bu belə şey olar. Sonra gördüm, yox, çıxdım küçə qapısına. Gördüm cəmaat, aynə bəri İskra zavodu deyirlər. Oradan bəri qaça qaş gəlir, Alatav yasarı qaçırlar. Yaxınlaşdım bir oğlana, dedim, ay oğlum, bu nə, niyə qaçırılıb cəmat, bu nədir belə? Dedi, xala, tanklar dolubdur Bakıya, silahla insanları qırırlar. Dəyəndə keçdim içəri, başıma bir örpək ötdüm, qaça-qaça getdim, mən də ora gedirəm. Gördüm, yolun yarısında İlhan qabağıma çıxdı. Dedim, ama hara gedirsən? Dedim, bala, gedirəm, qardaşın sən axtarma. Bəs qardaşın hanı? Dedik, sən qayıt evə, mən gedim axtarım. Sanki həyat dayanır. Gecənin rəngi qaçır. Çölündə bir ay yanır. İçimdə çiçək açır. Sənsiz yaşaya bilmərəm. Axar göz yaşım silmərəm. Neyniyim? Daha neyniyim? Dərdi daşıya bilmərəm. Bu nə his, nə həyatcan. Bu nə təlaş içimdə, duyğularım verir can, hərəsi bir biçimdə. Belə xoşbəxt gündə də, sıxılar meçiri. İstəyirəm sevgilimlə, ömrü birgə keçirəm. Saat bir oldu, iki oldu, üç oldu, Fərizə mən dincəlmir. Ay mama, bu gəlmədi, ay mama, bu gəlmədi. Dedim, bala, gələr, darıxma. Səhərə yaxın gördüm İlhan qapını açır, çöl darbazadır bizdə. Darbazanı açır, çıxır çölə. Dedim, hara girsən, bala? Dedi, gedirəm axtarma, xəstəxanalara gedirəm. İlhan gedəndə mən də İlhanla getdik. Getdim İskra zavoduna çatanda gördüm ki, bir papaq o tərəfə düşüb. Biraz getdim, gördüm bir əhqabı tayı var. Biraz getdim, gördüm belə asfaltın üstündə qan tökülüb. Getdik, çıxdıq Respublika xəstəxanasına. Kaldordun içəri girəndə gördüm bir stol qoyublar. Stolun üstündə bir şərf var. Bu şərfi tanıyıram da, mən uşağımın şərfini tanıyıram.
gördüm, kızım, ortancıl kızım resmiye geldi. Mama, evimiz yıkılıb, bu da hastanada. Bəs ilhamı vururlar. Məhəbbətimə göz dəydi. Gərək sevgimiz dözəydi. Mənə deyilən söz dəydi. Sənə bir namərd gülləsi. Mənə sir namərd iləsi. Aydınlıq içində ay ışıq saçır. Aydınlıq içində səma dincəlir. Biraz zülmət susur, lap rəngi qaçır. Bir kimsə bilmir, hansı gün gəlir. Biz istədiyi aparaq atasının yana ağdama, yolda soldatlar qoymayıb aparma, bir də geri qaytarıb. Götürüb gəlmişdilər, də xırdalan zadına, qəbirsana. Orada dəfn eləyiblər, ona görə ora para bilmədik. Fərizə iki günüdür ki, birinci dəfə özünə nöyət töhmüşdü. İlham hələ getməmişdir ki, yox, İlham, özümü saat çatdıracaq. Cinazə gələndə mollanın sinəsinə belə itələdi ki, geri durur. Hamı tutdu onu, yay bala, özünü belə eləmək, yəni ayıbdır. Ondan sonra bir toxdaq ol. Dedi, yox, siz nə danışırsınız? Mən bu evə cüt gəlmişəm, cüt də çıxmalıyam. Səhərə yaxın dur günən, get günən, gir otağa, esensə iç, qayıt özünü belə elə gələm. Bir vaxt gördüm, qışqırtı səhs gəlir. Çıxdım çölə, gördüm ki, Fərizənin qışqırtısıdır. Ona qaynənəm qışqırır ki, bəs belə-belə, emiz yıxılıb gəlir. Ay baharım mən, çiçəyim mən, quş kimi çırpınan ürəyim mən, boyuna biçilib bu toy, bu bisat, gözəlim, beləcə istəyinə çat. Ay mənim ilhamım, eşqim, muradım, ruhumu oyatdın, qolum qanadım, bəxtəvər günümdür, qismətim oldun, sən məni sevdikcə, mən mətin oldum. Bu məhəbbəti kim unudar? Kim? Fərizə. Fərizə. Alışır için. Ruhumuz göylərdə çox gəzər biz. Daha tuta bilməz bədnəzər biz. Bir sevgi istərəm nurlu, ışıqlı. Bir ömür istərəm yurd ışıqlı. Həsrətdir saçlarım sığalı ilham. Nə yaxşı çatırıq misalını, İlham. Yaşanan ömürdür, yaradan Tanrı. Bütün kainata can verir Tanrı. Səninlə birlikdə şirindir həyat. Mən sənə yetişdim. Gəl kamına çat. Ah, necə xoşbəxtəm mən. Sevgilim yanımdadır. Ah, necə xoşbəxtəm mən. Bu məhəbbət baldadır. Bu dərdlə vərəmlər üçün, bu öyüd ərənlər üçün, adımı verənlər üçün sanımı çəkib gedirəm. Ruhumuz hələ çox fəryad edəcəkdir. Dost da, düşmən də bizi yad edəcəkdir. Kimindirsə bu günah, günahı söylə. Axı biz neyləmişik? İlah, söylə. Durdular qəstimizə, can verəcəklər. Hələ çox bir-birinə yan verəcəklər. Haqq nədir, hesab nədir, bilmirik ki, şər
bir əlac mı tapanmır dərdinə bəşər? Nə olacaq bu yurdun sabahı söylə. Axı biz neynəmişik ilahi söylə. Ağzımız da, dilimiz də yandı, yaxıldı. Bir anda istəyimiz söndü, yox oldu. Bu nə müsibət bax, bu nə işdir? Düşmən yenə quduzlaşdı, vəhşiləşdi. Öz başında çatlayacaq, tamahı söylə. Axı biz neyləmişik? İlahi söylə.